Rauf Qulaməliyev, Umiko və Kampeto MMC-nin CEO-su. Bir ekosistemin içində ekosistemlər var sizdə. Umiko'nun özündə də bir ekosistem var. Yəni gələcək planları götürsək, bu ekosistemlər ayrılmalıdır və bir ekosistemin içində birləşməlidir. Yoxsa bu normaldır ki, yəni bir neçə platformanın içində ayrıca bir öz ekosistemləri var. Gəlirlidir ya yox və mənfəəti var yoxsa yoxdur. Orada nəsə fərqliliklər ola bilərsə mən bu söz tarixçəmizə qayıdım. Okay. Oturub fikirləşirdilər ki, bu nə, bu açılış kimi olsa nə ola bilər? Ona toxunacaqdımı yoxsa qabaqladınız? Yəni Marsa uçmuruq. SpaceX kimi saytı yaratmaq işin cəmi 5-10%-dir. Niyə? Çünki düzdür, komissiya ödəməyəcək, amma trafik də gəlməyəcək, satış da olmayacaq. Biri dərsinə şəkil qoyacaq, biri ağ-qara qoyacaq. Bütün bürokratiyanı birləşdirmisiniz bir yerdə. Blok olmasa bütün biznesin işi risk altına düşür. Gəl mən o rəqəmi bəlkə tam açıqlamayım. Qazandığımız müştəridir. O müştərini itirmək çox çətindir. Yəni biz nəsə pis bir şey etməliyik ki, o müştərini itir. Bizdə yoxsa Temuda? Yox, Temuda. Yox, sizdə aydın məsələ, yəni siz istifadə edirsiniz. Günün sonunda alış-veriş edirsə, deməli xoşlamasa da Temu öz məqsədinə çatır. Məncə çox maraqlı oldu.